Azərbaycanın xalq artisti Arif Quliyev vəfat edib. Bu barədə APA-ya aktyorun oğlu Rövşən Quliyev məlumat verib. Qeyd edək ki, bir müddət əvvəl koronavirusa yoluxan xalq artisti yeni klinikada müalicə olunurdu. Vəziyyəti ağır olan aktyor süni nəfəs aparatına qoşulmuş, ağciyərlərinin 90% buzlaşmışdı. Allah rəhmət eləsin. Arif Əlioğlu Quliyev 1965-ci ildə Bakı Mədəni Maarif Texnikumunun dram və kino aktyorluğu fakültəsinə daxil olmuşdu. 1968-ci ildə texnikumu bitirib Mingəçevir Dövlət Dram Teatrına təyinatla işləməyə göndərilmişdir. 1973-cü ildə Azərbaycan Dövlət İncəsənət Universitetinin musiqili komediya aktyorluğu fakültəsinə daxil olmuşdur. 1975-ci ildə musiqili komediya teatrına dəvət edilmişdir. 1979-cu ildə o, İncəsənət İnstitutunu bitirmişdir. Yaradıcılığında Azərbaycan televiziyası da geniş yer tutur. Onun Şans, Bıq Əhvalatı, Qaynana, Lift Əhvalatı, Yarım Ştat, Evləri Köndələn Yar və başqa teledamışalarda oynadığı rollar tamaşaçıların rəğbətini qazanmışdır. Bəyən Oğurlanması, Yaranmaz, Bəxt Üzüyü, O Dünyadan Salam, Qəm Pəncərəsi, Mənim Ağ Şəhərim, Alma Almaya Bənzər, Ağ Gəmi bədii filmlərindəki obrazları yaradıcılıq potensialının zənginliyini ifadə edir. 1988-ci ildən Özəl Satira Teatrının bədii rəhbəridir. 1982-ci ildə o, Respublika Gənclər Mükafatına, 1989-cu ildə Əməkdar Artist Fəxri adına, 1993-cü ildə isə Humay mükafatına layiq görülmüşdür. 1993-cü ildə Musiqili Komediya Teatrından Milli Dram Teatrına dəvət olunmuşdur. Elə həmin il xalq artisti Fəxri adına layiq görülmüşdür. 2006-cı ildə teatrdakı qazandığı uğurlara görə Qızıl Dərviş, 2012-ci ildə Zirvə mükafatı, 2014-cü ildə isə Sənətkar Meydanına layiq görülmüşdür. Prezident təqaüdçüsüdür. Allah bir daha rəhmət eləsin.